görüşünə gəlmişəm əzizatan. Mən səndən doymadım. 60 il nədir ki, ürəyimdə sənə deyəsə o qədər sözüm, söhbətim qaldı. Cəmi 60 il yaşadım bu vəfasız dünyada. Bir vüqarlı duruşun, zabitəli baxışın bəsidir ki, ürəyindən keçəni anlayıb. Bu dünyanın etibarı heç yox imiş, ay ata. Sən sağkən, başının üstündən ayrılmayan dostların, sən dünyanı dəyişəndən sonra hamısı qeybə çəkildi. Budum onların vəfası. Tək qaldım, qolum qanadım qırıldı ay ata. Sən gedəndən sonra dərin uçuruma yuvarlandım. Kimsə qolumdan tutub qaldırmadı. Qüssədən qəlbim sıxılanda yenə sənin avazına sığınıram. Bənzərsiz səsinin sehrinə düşüb dərdimi unuturam ay ata. Yenə sən dadıma çatırsan, harayıma yetişirsən. Yanımda olmasan da mən hər an sənin nəfəsini hiss edirəm. Məsləhətlərini eşidirəm. Qulağımda cingildəyir səsin. Qəlb evimin sütunuydun ay ata. Elə bilirdim, dağa söykənmişəm. Sən gedəndən sonra gücsüzləşdim. Son nəfəsinə dək laçın həsrəti ilə yaşadın. Doğulduğun torpağın miskilini daşıdın kövrək qəlbində. İnşallah doğma Qarabağımıza qovuşanda sənin də ruhun rahatlıq tapacaq. O gün uzaqda deyil, əziz ata. Təbii ki, efirin gündəmdə olmağın çox böyük bir gücü var. Bilirsiniz də bunu.